Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran her öten gün hansı şeytan əməllərindən istifadə edib Bakı ilə münasibətləri çorlamaq istəyini açıq göstərir. Bugün ən böyük gerçəklərdən biri Bakı-Tehran münasibətlərinin özünün ən gərgin dövrünü yaşamasıdır. Bakı ilk vaxtlarda proseslərə səthi yanaşdıqca biz qarşı tərəfin daha aqressiv, spekulativ addımlarının şahidi olmağa başladık. Azərbaycan soyuqqanlığını qoruduqca İran daha da qızışdı. Azərbaycan bu qısa vədədə Molla rejimindən müxtəlif çaplı təxribat yönlü addımlarla üz-üzə qaldı. Amma bunun bir sonu olacağını ümid edən Azərbaycanın ümidləri özünü doğrultmadı. Təbii ki, qızışan emosiyanı yatırmaq üçün Azərbaycan kontrbəyanatlar səsləndirməmək və İran kəşfiyyatının fəaliyyətinə qarşı tutarlı addımlar atmamaq üçün bir səbəbin qalmadığını görüncə Bakıda əldə olunan faktlar əsasında öz gələcən gedişlərini etməyə başladı.